Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 29 sentyabr 2022-ci ilin astroloji mənzərəsini söyləyəcəm. Daha çox bu gün ümumi mənzərə belədir ki, daha çox sevgi münasibəti, qarşılıqlı münasibətlərə, davranışlara fikir vermək lazımdır. Yəni hörmət qazanmaq üçün bu gün qəribədir ki, əməli fəaliyyət, iş görməkdən daha çox söz köhnüllə açmaq, könüllü rahatlıq yaratmaq, bax bu kimi əmsallar, bu kimi hərəkətlər insanı hörmətə yüksəldə bilər. Ona görə çalışın bu gün hər bir sözdə, o zərdişdilikdə deildiyi kimi xeyirxah söz deyəsiz, gözəl sözlər deyəsiz ki, insanların könlü xoş olsun. Məz sözdən, məz fikirdən, hətta bir xeyirxah məsləhdən hörmətiniz arta bilər. Bəzən görsən pul verirsən, hörmətini artır, amma bu gün amma puldan daha çox xoş söz, kimisə ovutmaq, kimisə belə qayğısını, problemini, dərdinisərinə azaltmaq, bölüşmək daha yaxşı olar. Çalışın bax bu gün daha çox bu xətti tutun. Və 9 sentyabrın ayrı-ayrı bürclərinə də nəzər salaq. Qoç bürcü. Kənardan dəstək olmasa riskli addımlar atmayın ən azı ona görə ki bu mülayim gündə tək başına hansısa uğura yiyələnməyəcəyiniz e, o qədər də e, ağla batan deyil. Həmkarlarınızla mübahisəyə qətiyən meyl eləməyin. Buğa bürcü. Bugünkü təqvim gərginlik səpsə də əsas enerjinizi fəaliyyətə təsir etməklə hər hansı xoşa gəlməzliyi dəf edə bilərsiniz. Nahardan sonra maraqlı görüşlərdə iştirakınız mümkündür. Akizlər bürcü. Sizə aidiyyəti olmayan situasiyalara müdaxilə etməyin. Əks təqdirdə çoxların rəqibinə çevriləcəksiniz. Yalnız öz işinizlə məşğul olun. Saat 15-dən sonra, yəni günorta saat 3-dən sonra varlanma ehtimalınız böyükdür. Xərçəng bürcü. Ən böyük rahatlığı məhəbbət amilindən duya bilərsiniz, çünki sevgi ilahəsi sanki bu gün başınızın üstündə pərvas edəcək. Xətrə dəyən sözlərdən, qarışıq və söyüşlərdən uzaq olun. Girişdə zaten bu barədə biraz geniş izahat verdim. Şir bürcü. Nəzdə tutduğunuz ideyaların reallaşmasına mane olmaq istəyənlər artmaqdadır. Bunun qarşısını almaq üçün görəcəyiniz işləri bir qədər məxfi aparmalısınız, məxfi saxlamalısınız. Bu gün uzaq yola çıxmaq sizə rahatlıq gətirəcək. Qız bürcü. Maddi durumunuz ürəyiniz istəyən həddə çatmasa da, aktivliyiniz qət, e, aktivliyinizi qətiyan azaltmamalısınız. Nə qədər əzmkar olsanız, Ulu Yaradan əməyinizin hədəfə getməsinə yol verməyəcək. Axşam qonaq getmək yaxşıdır, qonaq çağırmaq yaxşı olar. Tərəzi bürcü. Göy qubbəsi bu gün sizə elə bir şans verəcək ki, belə bir şans 1 ildə 1 dəfə sanki adamın əlinə düşür. Əlbəttə, nəzər alağ ki, hazırda öz bürcünüz hakimdir. Hamidan güclü, enerjili və şanslısınız. Yəni ona görə bu şansdan da ildə bir dəfəələ düşən öz bürcünüzdə düşən şansdan istifadə eləyin. Qətiyyən baş soyuqluğu eləməyin. Bütün gücünüzlə hərəkətə keçin. Lazım gəlsə məsləhətləşmələrə də gedin. Əqrəb bürcü. Dünən olduğu kimi bugünkü təqvim də sizə kifayət qədər rahatlıq bəxş edəcək. Ürəyinizə yaxın olan, lakin az qala unutduğunuz adamlarla görüşün ki, Allah ha da xoş keçsin. Bilirsiniz, bəzən insan həyatında önəmli rol oynayan insanlar olur. Həyatının müəyyən o ağır dövründə ona dəstək verənlər olur. Bəzən yadımızdan çıxarırıq. Elə adamlarla təmas qurmaq yaxşı olar. Arada bax unutmamışam, o o vaxt etdiklərini belə heç olmasa demək lazımdır ki, o adam da rahatlansın və o öz Xeyr, xamən xeyli əsrilik aməllə davam elətdirsən, görsün ki, unudulmur. Unudulanda on da həvəsi ölə bilər. Belə, bu gün spirtli içkidən qətiyən, e, belə tamamilə uzaq olan, qətiyən yaxın getməyin. Ox atan bürcü. Ulduzların düzümü şəxsi büdcənizi artırmaq üçün gözəl şanslar qazanacağınızı bəyan edir. Xüsusən də saat 14-17 arası, yəni 2-5-ə qədər əməlli başlıq varlana bilərsiniz. Odur ki, boş dayanmağa lüzum yoxdur. Oğlaq bürcü. Əlinizin aşağı olmasından heyəflənməyin. Çünki bürcünüzdə zaman-zaman belə hallar olur və çox qısa zamanı əhatə edir. Əsas diqqətinizin qarşılıqlı münasibətlərin tənzimlənməsinə yönəldin. Qalan şeylər asandır. Su tökən bürcü. Əgər sağlamlıq durumunuz imkan vermirsə, fiziki işləri təxirə salın, yoxsa bunun ağrısını çəkəcəksiniz. Yaxşı olar ki, günün əsas hissəsini məhəbbət amilinə həsr eləyəsiniz. Balıqlar bürcü. Bacardığınız qədər günahlıqlardan uzaq olun. Dünyadan getmişlərinizin qəbrlərini, müqəddəs yerləri ziyarət edin. Bu gün maddi durumunuzda uğurlar da mümkündür. Belə dəyərli dostlar, məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ etməyi, canlı yayımlarımıza baxmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.